Təbib koronavirus əleyhinə vaksinlərin ölkəyə gətirilməsi üçün İsveçrə təşkilatı ilə saziş imzalayıb. Tibbi ərazi bölmələrini idarə etmə birliyinin yaydığı məlumata əsasən, baş ofisi İsveçrənin Cenevrə şəhərində yerləşən Gavi təşkilatı ilə koronavirus əleyhinə vaksinlərin ölkəyə gətirilməsi üzrə saziş imzalanıb. Məlumatda vurğulanıb ki, hazırda klinik sınaqlar fazasında olan 30 vaksindən cəmi 6-sı 3-cü klinik fazada sınaqlardan keçirilir. Stat, tədqiqatlar davam etdiyindən vaksinlərin effektivliyi və təhlükəsizliyi haqqında hələ fikir söyləmək mümkün deyil. Lakin aparıcı vaksin namizədləri artıq çoxsaylı ön sifarişlər qəbul etdiklərindən bu tələbin həcminin onların istehsal potensialından çox olmasını nəzərə alsaq, növbəti sifarişləri tezliklə tam təmin etmək mümkün olmaya bilər. Bunları nəzərə alaraq 18 sentyabr 2020-ci il tarixində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Qavi Təşkilatı arasında saziş imzalanıb. Sazişə görə, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənmiş və tələblərə cavab verən peyvənd istehsal olunduqda, tez bir zamanda təşkilatın başqa üzv ölkələri ilə bərabər Azərbaycan da təsdiqlənmiş peyvəndlə təmin olunacaqdır. Statın sonu.